Bunun cavabını biləndən sonra heç kim səni aldada bilməyəcək. Keçən videolarda danışdıq ki, jurnalist obyektivliyi qorumaq üçün müəyyən prinsiplərə əməl etməlidir. Ki, bu xəbər olsun da, yoxsa əks təqdirdə propaganda olur. Bəzən jurnalist sizi yönləndirmək və təsir eləmək üçün bilərək, bəzən də yetərincə peşəkar olmadığı üçün bilmədən propagandaya gedir. Fərqləri deyim. Əgər oxuduğunuz ya da izlədiyiniz məlumat faktlara əsaslanırsa, mənbələri göstərilibsə, emosional tonda, emosional cümlələr və təşvişli halda yox, belə neytral formada çatdırılırsa, şəxsi fikir və qıcıqlar yox, real məlumat və faktlar təqdim edilirsə, alternativ fikirlərə yer verilirsə, tamaşaçı özü o xəbərdən qərar və nəticə çıxara bilirsə, deməli bu xəbərdir. Propaganda isə müəyyən bir ideologiyanı, fikri və ya marağı yaymaq və qəbul elətdirmək üçün istifadə olunan məlumat formasıdır. Məqsəd insanları inandırmaq, yönləndirmək və təsir altına almaqdır. Əgər oxuduğunuz və ya izlədiyiniz xəbərin emosional təsir gücü ön plandadırsa, burada xüsusi nifrət söyləmləri və ya xüsusi heyranlıq ifadələri varsa, müxtəlif fikirlər təqdim olunmur, yalnız bir fikri dəstəkləyən mütəxəssis və ya sorğular yer alırsa və ya ümumiyyətlə sorğu yaratmaq əvəzinə hazır nəticə təqdim edilirsə, tez-tez təkrarlanan şüarvari cümlələr varsa, tamaşaçının nəticə çıxartmağına icazə vermədən sujet özü bir nəticə təqdim edirsə, bu propagandadır.